Yəni biz evimiz bizim Bakıdan qonaqlarımız gəlirdi. Ona görə bizim heyvanımızı atam yaşlı olduğuna görə o heyvanı kəsib soya bilməyəcəyinə görə, yəni mən bu qardaşlara həvalə elədim ki, bu heyvanları soyub xahiş elədim. Soyub doğrayıb gətirəsiz. Onlar da bunları güdüblər. Heyvan doğrayıb, soyub, doğrayıb, maşına yığanda polislər bunları ilə əhtizadı götürdülər Daşkəsən rayonun polis şöbəsinə. Semir Əfəndiyev bunlarla nə münasibətə bilmirəm. Yəni tipləri boşalanda heç Semir Əfəndiyev axtarmır ki, ac olanda demirlər, nəyisiz? Semir Əfəndiyevin bilmirəm, planı nədir? Vəzifəsi nədən ibarətdir? Vallahi mən bilmirəm. Yəni bu cəmaatın başına niyə boyunları atır bilmirəm. Vəzifəsindən istifadə edib bu cəmaatın başına bax belə oyunlar atır. Rət indi gəlib, bu axşam. Necə olmuşdu hadisə, necə oldu ki? Hadisə elə bacımız dediyi kimi olmuşdu. Heyvanı biz də kəsdik, doğradıq. Maşına yığdıq ki, gətirək. Bacı demişdi qonaq gələcək. Elə bir qaya Daşkəsənin yol polisi saxlatdı. Biz apardılar ki, Daşkəsənə getməliyik, şöbəyə rəis çağırır. Getdi, heç nə orada da nətər olub, nə olub. Dedik, belədir, belədir də vəziyyət budur. Yəni heyvanı biz oradan özümüz götürüb gətirmişik. Bizə deyilib ki, yəni evdə qoca kişi olduğuna görə, kəsə bilmədiyinə görə biz kəsib onu evə verməliyik. Bax belə. Nə qədər saxladılar sizin polis şöbəsində? Bir 4 saat saxladılar. Axır sözləri nə oldu? Axır Nə sözləri söylədilər, heç nə nə? Bizə istəyirdilər siz? protokol yazılırdı ki, yəni siz əsaşı pozubsunuz. Axırıncı sözü oldu ki, siz əsaşı pozubsunuz. Amma biz heyvan kəsif harda görünüb ki, əsaşı pozaxına qaraq. Yəni belə şey birinci səfər görürük. Orada çərdə dedim ki, ət bəs xarab olur, maşındadır, günün altında, bagajda və bunu aparıb çatdırmalıyıq belə elə. Dedilər ki, narahat olma, aparıb çatdıraşdırın. Bax, bax bu Elman, bax bu. Mən gözlərim görmüş, şəkərim var. Heyvan yollamışam, kəsin, öyə gəlsin. Elman əlindən alın, minisə apar. Bu kimdir? Nəsidir? Bax bu Elman, bax bu. Bax bu, bax bu, mi bax, bax bu Elman. Xahiş edirəm, tədbir görürsün. Necib Bağırov, Rasim oğlu. Bax, dəqiqədə bir gəlirlər. Mənim uşağım adam öldürmüyüb, baş kəsməyib, yol kəsmir. Nə səbəb axtarırlar bilmirəm. Müharibə vaxtı saat 4-4-dən qaldırıb aparıblar. Onda mənim oğlum yaxşı idi. İndi bax, işi yox, çağırıb iş verəcək rəis bilmirəm. Cibinə pulsuzluq, pul qoyacaq rəis bilmirəm. Ac qarnını doyduracaq bilmirəm. Nə istəyir, qoy baş qarnımızı doydur, saxlayaq da, nə başımızı saxlayaq. Anarı dururlar bu cihanı, bəri dururlar bu cihanı. Nə səsə çağırırlar, mən bilə bilmirəm bunu. Sizi, sizin həyat yoldaşınızı da polis aparıblar. Bəli, bax gəlib yoldaşımı, xəstə adamdır, aparırlar onu, saatlarla ac saxlayıblar. Nə səsə aparırlar, nəyə görə? Mənim uşağım nə cinayət eləyib? Nə eləyib? Mənim başım çıxa bilmir ki, mənim uşağımla nə istəyir bunlar? Bir onu bilmək istəyirəm. Nə istəyir? İş versin, işləsin, getsin, başını saxlasın. Qoy xəstə atasını saxlasın, xəstə anası. Valla Allahın dostun ürəyim yoxdur, qıçalarım yoxdur üstündə duran. Mənim uşağımla əl çəksinlər, nə istəyirlər? Mən bircə onu xahiş edirəm ki, mənim uşağımla əl çəksinlər. Adam öldürmür, baş kəsmir, yol kəsmir. Nə günah hiç görüb mən onu... İndi hardadır Ruzi, evdə yoxdur. Yoxdur indi evdə. Neçə dəfə gəlib soruşub bax. Bir iki də gəliblər, səhər-səhər üç maşın gəliblər bu qapıya. Mənim uşağım adamı öldürüb, o formada gələnmək olarmı bilmirəm. Nağa nə iş tutub bilmirəm, deyirəm mənim uşağım nə iş tutub deyir bilmirəm, rəis çağırır. Deyirəm, bəs rəis demirəm ki, bu nə günah eləyib, gedin onu gətirin, görün bu günahı nə eləyib. Və mən də anasıyam, bilməli deyiləm mənim uşağım nağa arıb nə eləyib. Elə cəhbəti olan tutub ora çalırlar, iş versin, işləsin, cəhbəti dolmasın. Sahib, o da mənim bir balamdır. İki dənə xəstə evladı var. Dörd divar arasında qoyub gedib. Nə əsasa tutublar onu? Nə əsasa bir xəbər versinlər ki, bir cəmat bilsin ki, görək bunun dərdi nədir? Siqaret çəkməyən, nəşət çəkər, mal sizə qurban olur. Onu nə əsasla bə tutub ora salırlar. Və bu hökmət hökmət deyilmi? Demirmi ki, bunun nədir? Günahı nədir bunun cinayəti? Yalanla tutub uşağı salırlar oraya. Nəyə görə? Və adam dadamsız olanda el eləyirlər. Və hökumət isə bir dərdimizi bil halımıza yan görək nədir dərdimiz? Belə şey olarmı bə? Haqsız nə haqsız belə şeylərlə və biz də yaşamaq istəyirik. Biz bir gün görmək istəyirik.